Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bu cür hadisələrin sosial şəbəkədə yayılması onun davam etmə ihtimalından xəbər verir. Bir az bildirir ki, bunu Qaynar Info'ya açıqlamasında psixolog Elnur Rüstəmov Müğənni Damlanın Instagram hesabında qolunu kəsici alətlə kəsən fanatının şəklini paylaşmasına aydınlıq gətirərkən deyib. Elnur Rüstəmov hesab edir ki, belə bir fotonu sosial şəbəkədə paylaşmaq doğru deyil, nəzərə almaq lazımdır ki, fanatlar emosional olur. Emosional davrana emosional reaksiyalar verə bilirlər. Biz bunu müxtəlif sahələrdə, xüsusən də sənət sahələrində səhnədə tanınan insanlara münasibətdə görə bilirik. Əsasən konsertlərdə, idman oyunlarında konkret olaraq fanatlar kəskin reaksiyalar verirlər. Onun içində qolunu kəsən başqa şiddətli reaksiya verənlər var. Yaxşı olar ki, belə hadisələr ictimailəşdirilməsin. Ola bilər ki, Damla xanımın məqsədi özünün də dediyi kimi fanatını bu əməldən çəkindirməkdir. Psixoloq hesab edir ki, bu hadisəni sabah bir başqası da təkrarlaya bilər, bizdə zəmanət yoxdur. Başqa bir sənət adamının fanatı da bunu edə bilər. Qeyd edək ki, Müğənni Damla öz Instagram hesabında qolunu kəsici alətlə kəsən fanatının şəklini paylaşıb. Sənətçi paylaşımında fanatına müraciət edərək, sizi belə görmək istəmirəm, belə etməklə məni üzürsünüz, bu fanatımla mütləq görüşəcəm deyə qeyd edib. Damlanın bu paylaşımı sosial şəbəkələrdə bir mənalı qarşılanmayıb.